ata ve anası stüdyomuza bütün hadiselere şahitlik eden... Ne olar, insaf eyle. Meryem, insaf eyle. Seni ben bir evlatla kabul eledim. Sonradan çıktı ki senin iki evladın da... Ben bu Meryem... Dur, git. DNA testini ver, qayt gel. Ben o DNA testi versem de, vermesem de, neyse değişmeyecek. Şahsen ben, hiç neye göre yok. O nenene, babaya göre DNA analizine gidiyorum. Fəxrəddin bəy, gəlin studiyaya. O kişi gələcək bu studiyaya dedi və ondan sonra sirr açılacaqdı dedi. O kişi buradadır, gəlibdir, studiyadadır. Məryəm gil artıq çatdılar. Məryəm nəhayət ki, Fikrətin anasının sözünü eşitdi, DNA testinə razılıq verdik. İstəmirəm, DNA analizi istəmirəm, xahiş edirəm. Aa, bax, o gün də belə elədi bu. Mənə bu vaxta zəncə eləmir, xahiş edirəm. Məryəm, Məryəm. Uşağı bizə niyə vermişdin Fəxrəddin kişi? Mən ona görə götürüb uşağı sizə verdim ki, onun atası həqiqətən əgən Fikrətdirsə, aşkara çıxsın, uşağına yer tutsun. Məryəmin atası gəlir. Gəlin bura studiyaya. O da Qubadan gəlib əziz tamaşaçılar. Qızının əlindən uşağının alınması üçün. Qızınla neçə müddətdir danışmırsan? İki il. İki ildir. Elə o verilişdən sonra ayrılmısan. Qızınız bir uşaq dünyaya gətirib, xəbərin yoxdur. Onunla xəbərimiz yoxdur, o heç. Ancaq ondan qabaq xəbərimiz var idi. Bu 30 günlükdən uşaqdan xəbərin yoxdur? Bu kişilərin ailəli idi. O vaxtı zəngləşirdik. Ancaq ki, gəlmədi, nə qədər dedim ki, gəl evə də, gəl. Nənəsi, ilk dəfə görürsən, hə? Ay Allah, gəl, ilk dəfə görəcəksən uşağım. Ürəyim ağırdı, bu bir kiçik qızdır, bu mənim balamdır. Allaha and olsun, belə qadınlar var ki, Azərbaycan torpağında yaşamaq. Sən hala benim için küçük bir kız çocuğum. Yerimden alıp gitme o güneş durma.